Ali Bəy, Hans Christian Andersen'ın nağılı ilə devam etmək istəyirəm. Krala güya gözə görünməz paltar geydirib xalqın arasına çıxarırlar həmin nağılda. Və hamı da özünə elə aparır ki, kralın əynində güya çox möhtəşəm bir libas var. Bircə bir uşaq, yəni o bilmir ki, nə baş verir, cəmaat nəyə görə özünə elə aparır ki, güya kralın əynində paltar var. Və həqiqəti deyir ki, kral ki, lütdür, lüm lütdür. Elə bə siz elə gəlmirmi ki, siz də gözə görünməz qələbəni, yaxud qələbə illüziyasını alqışlamaqla İlham Əliyevi olmayan libasa geyindirmisiniz. Axı uşaq da görür ki, heç bir sülh yoxdur. Qarabağda işğalçı əsgərlərdir. O isə nə Moldovadan, nə Gürcüstandan, nə də Azərbaycandan öz xoşuna çıxan deyil. Sevinç xanım, bu sualı mənə ünvanladığınıza görə təşəkkür edirəm. Çünki bu son aylarda bizim aramızda yaranmış əsas fikir ayrılıqlarından biri bu mövzudadır. Mən olmayanda da efirdə bu barədə danışırsınız. Yaxşı ki, indi özümdən də soruşdunuz və mənim indi artıq imkanım var ki, bu məsələyə münasibət bildirim. Siz bizim olmayan bir qələbəni Əliyevin adına yazmağımızdan danışırsınız. Qoy olduğu kimi deməli oxuyum. Əliyevi olmayan libasa geyindirmişsiniz. Deməli, gözə görünməz qələbəni alqışlamaqla. Axı uşaq da görür ki, heç bir sülh yoxdur. Birincisi, biz Azərbaycan ordusunun qələbəsindən danışmışıq. Və Azərbaycan ordusunun hərbi zəfəri var. Mən daha çox zəfər sözü işlədirəm burada, çünki hələ siyasi tərəfi işin başa çatmıyor. Amma hərbi zəfər var. Siz deyirsiniz ki, gözə görünmür o. İndi mən sizə deyim, və bizim tamaşaçılarımız, izləyicilərimiz görsünlər ki, biz burada heç birimiz obyektiv tərəf ola bilmərik, çünki fikirlərimiz fərqlənir. Mən hesab edirəm ki, bizim izləyicilər qoy qiymət versinlər ki, bu fikirlərin hansı reallığa daha uyğundur. Mən bir müxalifət partiyasının sədri olaraq obyektiv hamının gördüyü şeyləri necə dana bilərəm? Baxın, bu ilin sentyabr ayına qədər Azərbaycanın Qarabağ bölgəsində separatçı bir qurum var idi mi? Var idi. Hətta onlar öz dillərində və terminlərində arsaq adlandırırdılar. Belə bir qurum mövcud idi. Hətta öz aralarından güya prezident də seçmişdilər. Onun üçün bizdən status tələb edirdilər mi? Paşinyan israr eləmirdi, amma həmin o Qarabağdakı 100 minin üzərindəki separatçı istəyirdi mi? Bəzi beynəlxalq təşkilatlar da istəyirdi mi? Bəli, var idi. Bəs Qarabağda həmin o separatçı qurumun 10 minin üzərində silahlı ordusu var idi mi? Hansı ki Azərbaycan əsgərini hər zaman öldürməyə, öldürmüş və öldürməyə hazır olan var idi. Onların tankı, topu, artilleriyası var idi mi? Var idi. Təmas xətti bizim aramızda var idi mi? Var idi. O təmas xəttində ruslar durub istənilən zaman manipulyasiya imkanına sahib idilərmi ki, atəşkəsi pozsunlar, üçüncü bir Qarabağ savaşı çıxarsınlar. Bəli, rusların belə bir imkanı vardı. Hətta Laçın yoluna belə rusların müdaxilə imkanı var idi mi? O da var idi. Hər zaman Rusiyanın o separatçı qurumdan öz məqsədləri üçün istifadə eləmək imkanları var idi. Həmin separatçı qurum özünün ərazisində bizim üçün qondarma da olsa Rusiyanın ikinci dövlət dili elan etmişdi mi? Etmişdi. Rusiya orada Rusiya icması yaratmışdı mı? Yaratmışdı. Rusiyanın ayrı-ayrı siyasətçiləri, vaxtaşırı bizə biraz hirslənən kimi Dağlıq Qarabağda Rusiyaya birləşdirmək lazımdır, Abxaziya kimi deyirdilər mi? Deyirdilər. Mən şəxsən xatırlayıram. Hətta fraksiya rəhbərləri vardı ki, bunu açıq deyirdilər ki, Qarabağı Rusiyaya birləşdirmək lazımdır. Bunu Azərbaycanın üzərində bir təhdid elementinə çevirmişdilər mi? Çevirmişdilər. İlham Əliyev yeniləşmiş Madrid prinsiplərinə görə həmin separatçı qurumun son statusunun orada 89-cu ilə qədər yaşamış əhalinin arasında keçiriləcək referendumla müəyyənləşdiriləcəyi ilə bağlı öhdəlik götürmüşdü mü? Götürmüşdü. İndi biz bunların hamısından xeyli dərəcədə azad olmuşuq. İndi o separatçı qurum Qarabağda yoxdur. Heç Ermənistanda da yoxdur. Artıq ikinci hissəni Paşinyan həll elədi. Deməli, bizim hardasa Azərbaycan olaraq yəqin ki, ona bu təşəkkür borcumuz var ki,
bu separatçılar Qarabağdan gedəndən sonra istədilər ki, qondarma qurumu Ermənistanda saxlasınlar, Paşinyan ona da imkan vermədi. Onun qondarma qurumu yoxdur, onun ordusu yoxdur, onun vasitəsilə bizimlə Ermənistan arasında Rusiyanın yeni müharibə yaratmaq imkanları yoxdur. Həmin qurumu bəhanə eləyib Azərbaycandan status tələb eləmək istəyənlərin əlində bəhanə qalmayıb. O cümlədən İlham Əliyevin vaxtı ilə səhv eləyib Madrid prinsiplərində verdiyi vədi də artıq yerinə yetirmək imkanları yoxdur. Bunların hamısı fakt axı. Mən necə bunları dana bilərəm ki? Niyə də görə damlalıyam? Mənim prinsipim hər zaman belədir ki, ən böyük biclik düzlükdür. Bir şey ki, bütün millət görür, mən onu dana bilmərəm. Burada başqa məsələ var. Bizim müxalifət olaraq, prinsipial müxalifət olaraq işimiz, borcumuz o deyil ki, faktı dana. Bizim işimiz, borcumuz odur və mən bunu eləməyə çalışıram ki, ordunun hesabına, o cümlədən hətta 2 ayın, 3 ayın əsgərinin belə hesabına əldə olunmuş bu hərbi qələbə İlham Əliyev tərəfindən özəlləşdirilməsin. Bəli, Azərbaycan hakimiyyəti çox ciddi şəkildə ordunun əldə elədiyi bu hərbi qələbəni özəlləşdirməyə çalışır. Bunun üzərində İlham Əliyevin PR-ını qurmağa çalışırlar. Mən də ilk gündən sistemli şəkildə bunun üzərində işləyirəm. Deyirəm ki, əksinə İlham Əliyev yaxşı Ali Baş Komandan olsaydı, onun rəhbərliyi elədiyi ordunun yeməyinə, silahına, paltarına ayrılan pullar Londondakı offshore hesablara getməzdi. Yaxşı Ali Baş Komandan olsaydı, cəmi 10 min nəfərlik separatçı ordu ilə döyüşməyə 3 ayın əsgərləri göndərilməzdi. Azərbaycanın yetərincə peşəkar ordusu olardı ki, o 3 ayın əsgərləri getməsinlər həmin savaşa. Ali Baş Komandan kimi vəzifəsini yerinə yetirmiş olsaydı, onun dövlət başçısı olduğu müddətdə 17 il ərzində Nəcməddin Sadıqov kimi bir adam baş qərargah rəisi olmazdı. Vəzifəsini yerinə yetirmiş olsaydı həqiqətən də Tərtərdə Azərbaycan hərbçilərinə qarşı törədilmiş o dəhşətli cinayət indiyə qədər örtbasdır edilməzdi. O cinayəti törədənlərin hamısı ən sərt şəkildə cəzalarını almış olardılar. Ali Baş Komandan doğrudan da vəzifəsinin öhdəsindən gəlmiş olsaydı, Azərbaycan ordusu K-55 tanklarla silahlanmazdı. Bunu korpus komandirinin müavini deyib. Azərbaycan ordusu 15 kilometr atan artilleriyanın birinə qalmazdı. Bunu da korpus komandirinin müavini deyib. Azərbaycan ordusu direhli gödəşçilərsiz 21-ci əsrdə nə deməkdir bu? Savaşa getməzdi. Bunu da ordunun rəhbərlərindən özləri təsdiq edirlər. Və mən də bunu mütəmadi deyirəm ki, bəli, əgər Azərbaycanda İlham Əliyev yox, məsələn, mən olsaydım, başqa yerində vəzifəsinin öhdəsindən gələn Ali Baş Komandan olsaydı, heç bu qədər itki olmaz. Amma durub demək ki, yox, orada heç nə baş verməyib, o mənim işim deyil. Kim onu o şəkildə dana bilirsə, dansın. Bu olsun bizim aramızda fikir ayrılığı. Siz deyirsiniz ki, bu deməli o kralın nağılda geyindirildiyi o görünməz paltardandır, güya heç nə dəyişməyib. Mən deyirəm, dəyişib. Bu fakt dəyişib. Və bunu artıq, Qarabağda artıq separatizm imkanı olmayacaq. O başqa məsələ ki, sülh yoxdur deyirsiniz. Mən nə zamansa demişəm, sülh var. Mən ilk gündən sülhün olmamasına görə hökuməti tənqid edirəm və sülh olmayana qədər bu işin bitmədiyini deyirəm. İlham Əliyevin İspaniyadakı görüşdən, Brüssel, Vaşinqton görüşlərinə hamısından imtinasını tənqid edirəm və indi biraz ümid yaranıb ki, deyəsən o sülh ola biləcək beynəlxalq baskılardan sonra. Yaxşı, Rusiyanın burada əskəri varmış. Kim deyir ki, yoxdur və kim bunun əleyhinə deyil ki? Amma dünən yox, sırağa gün gəlməyib ki, Rusiyanın əskəri bura. Elə 2020-ci ilin 10 noyabrından Rusiyanın əskəri oradadır. Amma bir var ki, Rusiyanın əskərinin orada daha uzun müddət qalması üçün obyektivə yaxın dəhanələr olardı. Yəni, oradakı separatçı qurum, təmas xətti, onlarla bizim tez-tez vuruşmağımız, bir də var ki, onlar yoxdur. İndi hal-hazırda, hətta bu mərhələdə də İlham Əliyev gedə bilməyib ona ki, həmin ordunun mandatını uzatsın. Əgər Azərbaycanda, məsələn, həmin ordu 2025-ci ildə getməlidir. Nəzəri cəhətdən nə zaman getməyə bilər bu ordu? Rusiyada bir imperiya siyasəti olsa, davamlı gəlsə, yəni var imperiya siyasəti. Amma Ukrayna savaşında nəzəri cəhətdən mən bunu açıqlı şans tanımıram. Amma nəzəri cəhətdən, məsələn İlham Əliyev bunu çox arzuyur, Rusiya uğur qazansa Ukraynada, hə, o zaman Azərbaycanı da öz deməli peyki kimi ətrafında saxlayıb, burada orduya hərbi baza statusu almağa çalışar. Amma hərbi baza statusunun
bu separatizmle artık əlaqəsi olmayacaq. Bilirsiniz, hətta Rusiya ordusu Azərbaycandan o nəzəri cəhətdən ən pis variantı düşünsək. İndi biz hər şey eləyəcəyik ki, bu olmasın və dünyadakı şərtlər də məncə buna imkan verməyəcək. Amma lap nəzəri cəhətdən, əgər Rusiya Azərbaycanda hərbi baza almaq istəsə, bunu Belarusda necə alırsa, Qırğızıstanda necə alırsa, Ermənistanda vaxtı ilə necə alıbsa, elə almış olur da. Bunun yenə Qarabağa dəxil olur. Əsas odur ki, bizim problemlərin biri, o mənfur rejim yoxdur artıq. Bu axı bizim 30 il qanımızı içmiş bir hadisədir. Biz necə bunu deyə bilərik ki, belə bir məsələ yox idi? Var idi axı. Bizim 10 minlərlə şəhidimiz olub bu savaşda. İndi artıq Avropa Birliyi də sağ olsun, Azərbaycanla Ermənistanın arasında gətirib müşahidə missiyası yerləşdirib. Paşinyan da maraqlı deyil bu Azərbaycanla Ermənistanın arasında yeni savaşa. Artıq Azərbaycan tərəfi də məcbur olub etiraf edir ki, yox da biz də savaş istəmirik. Yaxşı, indi bu savaş bitirsə, bu faktı mən niyə görə danmalıyam? Savaş bitir, separatçı qurum ləğv olunub. Hə, bu qələbəni İlham Əliyevin adına bağlayıb yaltaqlıq festivalı keçirmək, yaltaqlıq məthiyyələri yarışı keçirmək, bunlar əlbəttə ki, işrah yaradır və bizim tərəfimizdən bunların hamısı deyilməlidir. Və o da deyilməlidir ki, açıqı. Biraz o da düzgün deyil ki, güya məsələn bir çoxlarına elə gəlir ki, hə, burada əgər hərbi qələbə varsa, ayamandır, İlham Əliyev doğrudan da əbədi hakimiyyətdə olacaq. Mən axı hər dəfə misal çəkirəm, özü də başqa yerdən misal çəkmirəm. Elə Ermənistanın özündən misal çəkirəm. Məyər Sarkisyanın, Köçəryanın vaxtında hərbi qələbə yox idi. Onlar da Rusiyanın köməyi ilə əldə eləmişlər həmin hərbi qələbəni. Amma hərbi qələbə idi də. Bizim üçün məğlubiyyət idi, onlar üçün qələbə idi. Nə oldu? Onlar ömürlük hakimiyyətdə qaldılar, yoxsa erməni xalqı onları qovdu. Bir daha hakimiyyətə buraxmamaq şərti ilə. Ona görə o da yanlış təsəvvürdür ki, güya Azərbaycan ordusunun hərbi zəfəri varsa, bu əsas verir ki, İlham Əliyev elə əbədi hakimiyyətdə qalsın. Qətiyyən elə şey yoxdur. Və Azərbaycan xalqının imkanı olan kimi, Azərbaycan xalqı ailə hakimiyyətindən, tək adam hakimiyyətindən xilas olacaq.